Zalanda 100 çarpayılıq rayonlar arası psixiatriya xəstəxanasının tikintisi başa çatıb. Hazırda 50 çarpayılıq ağciyər xəstəlikləri xəstəxanasının tikintisində tamamlama işləri görülür. Salyanda tikintisində 2012-ci ilin ortalarında başlanılan rayonlar arası psixiatriya xəstəxanası istifadəyə verilib. 100 çarpaylı xəstəxana 2 mərtəbəlidir və burada xəstələrin müayinə və müalicəsi üçün bütün şərait yaradılıb. Xəstəxana ilə tanışılıq zamanı tibb personalı ilə görüşən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, ölkədə insanların sağlamlığı dövlətin əsas prioritetlərindən biridir və dövlət başçısının tapşırığı ilə bu istiqamətdən mühüm tədbirlər həyata keçirilir. Salyan rayonunda da səhiyyənin maddi texniki bazasının gücləndirilməsi, xidmət səviyyəsinin yüksəldiyini deyən icra hakimiyyəti başçısı, təkcə yola saldığımız ildə Salyanda bir neçə yeni səhiyyə ocağının tikildiyini, bəzilərinin təmir olunduğunu xatırladıb. Qeyd edib ki, Mərkəz Rayon Xəstəxanasında dializ şöbəsinin istifadəyə verilməsi böyrək xəstəliklərindən əziyyət çəkənlərin paytaxta gedib gəlmək probleminə son qoyub. 50 çarpaylıq ağciyər xəstəlikləri xəstəxanasının tikintisində isə tamamlama işləri görülür və yaxın vaxtlarda onun da istifadəyə verilməsi gözlənilir. Rugiyə Nəcəbova, Sahiddin Hüseynov, Sücəddin Əliyev, xəbərlər.